18 yaşım tamam olandan sonra ben ki orada işlerdim çamaşırxanada. Bəli, pulum da yığıldı. Mənim anam atam gəlib dəlixanaya atqaz yazandan sonra həkimlərin mənə yazığı gəlir və onlar məni Naxçıvana əlilər evinə göndərirlər. Şahbuzda əlilər evində zantinir dövməni ilə yaxınlıq elədi. Bilmək istəyirsiniz, mən də sizə deyirəm bunu. Budur mu? Bunu istəyirdiniz, mən də sizə deyim. Necə deyim? Yəni bu artıq siz yaşadığınız bir şeydir. Yaxınlıq elədi, üzr istəyirəm. 18 yaşında qız uşağını, dəlixanadan çıxmış qız uşağı. Mən ev görməmişəm, şərait görməmişəm. Mən məcburiyyət qarşısında sustum. Ona görə ki, yox, mən kiməm, nəçiyəm, mən onu gizlədirəm. Mən nəyimi gizlədirəm? Həqiqət xanım. Ekspertlərimiz bilsin ki, həqiqət bura nə üçün gəlir? Aha, buyurun. Son sözümü deyirəm. Mənim uşağım 10 aylıq anam öldürəndən sonra onu ki meydini çıxartdılar, qoydular ortaya. Atam dedi, anam dedi ki